tonal kremimiz haqqında çox tərif eşidirəm və istədim özümdə alım sınavdan keçirin və tonal kremimizin çox davamlı və örtücü olması haqqında çox tərif eşidirəm. Baxın qızlar, gəlin bir yerdə sınavdan keçirək məhsulumuzu. Baxın. Həqiqətən də çox gözəl örtücülüyə malikdir. Qızlar, istəyirəm, baxın, siz də şahid olasınız. Baxın, tonal kremimizdən tətbiq etmişim əlinin üstünü. Baxın, necə suya davamlıdır. Qətli surətlə axmır.